Müdafiə Nazirliyinin şəxsiyyət başı idarəsinin ideoloji iş və mənəvi psixoloji təminat idarəsinin rəisi və əsasını icra edən general-mayor Bəkir Orucov hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Xəbər nöqtəbər verir ki, Bəkir Orucovun Tərtər işi ilə bağlı şübhəli şəxs olduğu iddia edilir. Qeyd edək ki, general-mayor Bəkir Orucov bundan əvvəl Cəmişid Naxtəvansq adına hərbi liseyin rəisi olub. Müdafiə Nazirliyinin şəxsiyyət başı idarəsinin ideoloji iş Beynəvəb psixoloji təminat dərəcəsinin rəisi vəzifəsini yer edən General Mayar Bəkir Orucov barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı təqdimata baxılıb. Bakı hərbi məhkəməsində keçirilən iclasda istintaq orqanının təqdimatı əsaslı hesab edilib. Qərar əsasən Bəkir Orucov barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib.